Noyabrın 27-sində Azərbaycan Respublikasının Dini Qurumlarla İş üzrə Dövlət Komitəsi və Ağdam rayon İcra Hakimiyyətinin birgə təşkilatçılığı ilə din və ideoloji təhlükəsizlik mövzusunda konfrans keçirilib. Quzanlı qəsəbəsindəki Heydərliyə mərkəzində keçirilən konfransda Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin sədri Mahvini Siyavuş Heydərov, rayon İcra Hakimiyyətinin başçısı Vaqif Həsənov, Prezident Administrasiyasının Millətlərarası Münasibətlər, Multikulturalizm və Dini Məsələlər Şöbəsi, Baş Prokurorluq, Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizlik Xidmətinin səlahiyyətli nümayəndə həmçinin ziyalılar, din xadimləri iştirak edib. Qalanyusun yerli bürosu xəbər verir ki, tədbir iştirakçıları əvvəlcə ümumili lider Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzüb, dahi rəhbərin xatirəsinə dərin ehtiramlarını bildiriblər. Konfransın əvvəlində Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin tabeliyində olan Mənəvi Dəyərlərin Təbliği Fondunun sifarişi əsasında çəkilmiş Heydər Əliyev Dəyərlərimizin Xilaskarı adlı sənədli film nümayiş olunub. Bu abidəsinin açılışı biz görüntülər qabalı, çovğunlu bir gündə. Mən iştirak edirdim o, Vaqifin heykəlini qoyulur, özü söz verirdi bizə. Sənə dəftər idi Heydər, birinci şair Heydər Əli gözü idi, inan, nəfəs alırdı Vaqifin. Sonra Şuanın gözündə paytaxtda heykəlləri qoymazdı. Azərbaycan tarihi gözəldir. Bir də ekstremizmə qarşı mübarizənin səmərinin artırılması üçün koordinasyon şəkildə işlərin görülməsi çox vacibdir və bunun daha da effektli nəticələr verəcəyi gözlənilir. 2000 əhval ruhiyyə yaradıbdı. Ona görə də bu bayram hər bir Azərbaycanlı üçün əziz bayramdır. Eyni zamanda hər bir şəxsin qəlbinin bayramıdır, hər bir ailənin bayramıdır.